Hoş geldiniz dostlar ve yanar bu videoda Bəxmanın köləsi olacaq. Mənim köləm yani. İndi mənim köləmsən bu dəqiqələ. İndən belə hə. İndən belə. Video qutarana qədər. 5 dənəcim vur. Alqol başlı girişim eləyim də. Girişim eləyəcəm. Mənim köləmsən ha? Hə. Mən giriş eləmək istəyirəm. Alqol tək izləyəcək izləyəcək. 5 dənəcim vur. Uşaqlar bəli bu video uşaqlar anar mənim köləm olacaq. İstədiyim hər şey eləyəcək. Cin vurmasını çəkmə xahiş edirəm. Mənə çək çünki boş şüşə cin vursun istəyirəm siz də görməyin. 5 dənə vurdum. Hə. Də Allah qı. Görmədim bir də vur. Çalıram da yaxşı da. Bax görmədim nə etdim nə niyə? Sən danışa danışa gedirdin də. Bax görmədim təzədən vur. Köləm görmədim təzədən vur. 5 dənə cin vur. Uşaqlar mənim köləm deyil deyirəm 5 dənə cin vursun. Tez elə biraz. Sayıram da tez mən sayıram. 1 1 1 1 5 deyəndə durasan. 1 1 1 1 1 Hə 5 dur dur özüm utandım öz uşaqlar. 5 dənə cimdən başladı. Çünki sağlamlıq hər şeydir uşaqlar. Sizə sağlam yaşayın. Qışqırtma videosuna demişdim ki, əgər 2000 like çox gəlsə. Çox danışma. Deməli uşaqlar qışqırtma videosuna 2000 like gəlsə, mən onu mənim köləm olacağam və köləm deyə getdik. Mən xoşlamıram çox danışan insanları. Abunə olun 100000 olun da uşaqlar. Çox danışsan, çox danışsan. Nə danışmamışdı axı bu? Mən belə danışıram. Sura mən belə danışıram. Bax mən orada belə danışıram. Uşaqlar Skuter istedim ben. Ha gidi. Böyle uzun şeyler ne diyeyim ha? Uzun şey? Ha bilmiyorum inşallah. Videonun akhirinde buna ne diyeceğim. Yaxşı hele böyle. Böyle bil yaxşı. İstediğim yeri sen de. Ha. Ana orada bir tane canavar görüyorum. Ne bunu? Ana orada ben de. O maşına minmək istəyirəm. Nazarlan baxın. Sahibin necə cavab? Acamata necə deyir? Bırak o maşına minmək istəyirəm. Bırak yox anlar o maşına minmək istəyirəm. 5 saniyəm var icazə al da almadım. Yoxsa 10 dəqiqə. Ay salam aleykum. Başdan artı edirəm. Maşına var ki dostum 5 saniyəliyim insin. Sürəşsən yoxsa belə oturasın? Yox yox oturacaq. 1 saniyə. Daha saldın? Hə. 10 dəqiqə. Tondum ya. Maşın qapısını bağla. Yavaş bağla. Yavaş at. Bahalı maşını görmüyüm şuralar. Gördüm o maşını. Ne dedi? Bahalı maşını görmüyor. Necədir? Sürdüyüm maşını neçəyədi? Sana maskımı sındıra bilərəm 2 saniyədə. Üzür istəyirəm. Üzür istəyirəm. Götür. Sürdüyüm maşını neçəyədi? Sürdüyüm maşın 35000 dollar. Motoru? O səni ilgiləndirmir. Ağıllı ola. Düş. Sən yoxsa bir yabır edirəm. Qapını bağlı palit eləmək. Gör bizim yaxşı. Bu maşını mənə al. Yox da. Hər zarafı deyil, amma o qədər pulun yoxdur, bilirəm. Ana getdik, analar maşına baxdım. Qəşə maşındır. Bizim də var, daha yaxşı var bizim. İnək qovalıyır, elə bir. Nə olur? Nə dedi? İnək qovalıyır. Özünə deyir. Özünə deyir, inək qovalıyır. Yaxşı, özünə deyir. Hə, indi hara gedirik? Skuter eləməli. Hə, mən demişəm, mən bilirəm, yaddaşım var mənim, yadıma salma. Soruşdu, nə ona gerək? Soruşma. Uşaqlar, video axırda kimi izləyin ki, axırda bir dənə sürprizim olacaq. Nə sürprizim? Mən onlara danışıram. Hə. Sən sakit dur. Danışsan əgər sənə burada 5 dənə cin vuracaq. Beynim sönür, uşaq var. Kölə qılmaq nə qəşəng şeydir? Hə, əlvi altındadır. Anar, fırdıma pufkurum insi gəlir. Bir dənə pufkurum verəsin. Məsələn, 2 dənə alacaq. Uşaqlar, popcorn verirəm, nuş olsun yazın. Ana, sənə verməm. Ezizu yaxşı yapar, bir dənə bəlkə verdim. Nə olacaq? Popcorn verdi, ana, uşaqlar. Yazdım, yazdım. Oy, popcorn. Məktub olmuşum. Gəl, şura, bir an sıkıntı götürək. Abi, neçə yəni satır? Tamam. Sən də var. Başka həminin. Cicdi, harada mı qadrı verin, lan? Nəsə, mən getim, arxamda qatrət gəldi, mənə gəldi. Onlar geçsin bura. Var bura, otur burada bak. Dilensiz kim otur burada? Popcorn ye, neyse. Biz de gidelim parkur bala. Ah. Yoruldum inşallah. Ha bu necə adamdır? Arxasınca qaçızdırır. Dedim qoy arxanda yedim, heç olmazsa. Ha vallahi yoruldum. Ha kim sonra qaytaracaq bura? Bu dəli deyə bu. Ha getdi. Gəzir öz üçün uşaq deyə bu. Ona bax, ona bax. Ha bu cu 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 cu. Gəl mənim qucuşuna. Onlar arxanda danışsın eşitdim əgər. Nə danışsın qalır? Gəl bura sən. Heçlə. Gəl bura. Gəl bura, 3 saniyəm var. Nə danışırsan? Otur. Artıq. Bunu vermə. 5 dənəcim vur, arxanda danışdığına görə. Danış bir dilə, benim yaxşı olandı. 5 dənəcim vur. 2, 3, 4, 5, 5, 5, 5, 10, 12, 13, 12, 13, 14, 15. Sof, dur. Deməli uşaqla, mən gətirdim, aparmanın da alalım oyuna. Allah, 7 aparsa ayaqla çayırsın. Singal bir adı vursun, 5 dənəcim vursun. Bu hələ videonun 1%-dir.
uşaqların insan park buraların içindeyik. Hara gedək yanar? Cik. Nə istəyirsən? Hədi? Paltaram var, istəmirəm. Biraz qarnım acıqdı. Qofqırım yedir, laf acım oldu. Su istəyirəm, amma bağlı sudan da bura. Çeşmə suyu. Bir yəndə mışdınız istəyirəm. Mışdınız? Mışdınız. Gedək. Bir ucuz şeylər deyim, deyim hə. Ağıllı uşaq kim? Ağıllı uşaq kim deyirəm. Camat için özümü döydürmə mənə. Mənim yerişə gələn axı. Sənin yerişə və s*** mənə gələmə. Aa, buna da sənə əl qolumsan. Başlamaya bas. Azərbaycan dili. Burada yemək. Bir daha bas. Sən seçsin, yoxsa mən seçsin. Bəlkə, olar. Allah razı olsun. Yetdim altıda uşaq mənsin. Məcələnin boğaz yox üstə. Şşş, deyəllər, sənə daha çox basını almalı. 8 manatda var, nəsə var. 2 dənə bununla, o 7 manatdır, bu 8 manatdır. Su uşaqlar, 2 dənə, 2 dənə şey aldım. Bilmirəm adı nədir. Makmeyni sayılır deyəsən, 8 manatına qədər girdiysinə. Uşaqlar, ədəbi vurmaq istəyən varsa götürün bura. Bu arada qiymətdir, görün sonra demin yanıldım. Vurdun? Vurdun. Allah ki. Ədəbəm vurdun. Vurdun. Ədəbəm vurdu bu. Get. O şeyin baş lifti görsən də. O liftin başına yavaş yavaş yeri getsən. Yavaş yavaş da gəlsin. Mən sən oturdu özünə. Onu da tutanında sən xəbər eləyəcəklər. Tez gəl. Bax. Uşaq yavaş yavaş demişdim. Qaşına görə də bir pilot cəzə də bunun üstünə gəldi. Ona görə də anar bugün çox ağlayacaq. Qapılar uşağı bizi görəndə asılır həmişə. Respekt bizə. Bu da anarı gördüm orada. Malsan, yeməyi gətirən kim orada qal, biz burada. Uşaqlar, video axırdakı sürpriz çox möhtəşəmdir, izləyin. Video like edin bu arada, həqiqətən çox əyləncəli videodur. Bu arada ikisi də mənimdir, belə baxım, hiç seçin almamışım. Onlar bu çaydır. Azar çaydır. Kola. Neyizə? Azım. Durmursan, gəlsin bura gəl. Mən yiyirəm, sən də mənə baxsın. Uşaqlar, millə deyirəm, tərpanma yerinə. Naraton, bunun çöldə var. Naraton mu? Nə qəsən şeylər? Gözləsin, yazıldı. Yox, problem yox, maraqlı. Bir gün uşaqlar, axırda sürprizə çox az qaldığına görə yeməyi tez qutarıb o sürprizə getmək istəyirəm. Bəli uşaqlar, qarnım qoyandan sıra gəlmiş indi bura. Markedə girmədik. Mən isə böyük, belə böyüklərlə xoşlandığım üçün xoşlayıram da böyüklə marketdə. Taksi sipariş vermiş uşaqlar. Bravo'ya gedir. Hansı Bravo'ya gedir? Yeni Yasamalı'nın en büyük Bravo'sına gedir. Çünkü Bravo bu buydu. Dalıyorsa burada. Bu buydu Bravo şey var. O bazı bilmem nerede. Almak ya da asırlar. En büyük Yasamalı'nın Bravo'sına gedir. Elimi dişlədim bu. Elimi dişlədim. Heyvanımızı bindi, başını sıfallayırıq. Uşaqlar, marketdən çıxdı. Bir dənə bulaq bak. Qoy deyəməli. Uşaqlar, tırmızısın, mədik, deyirsiniz. Halkalı, cipsi, ayran. Uşaqlar, bir də söz aldım, bu evimlə bekarsını da alacağım. Artıq bir dənə sonuna gəlirik. Məzələnsə, hara sonuna gəlsin? Hə. Bu qədər şey almışım. Hə. Sakin sinalı Aslıqdan gəlmişim Bakı Aslıqda. Hə, nə demək istəyirəm? Gedək də. Başın qarqamızdadır, gətirəm sənə. Yox, qurulma olsun, amma yavdara gedək isə. Gedək də. Yer xaçda söv burda. Hə, min maşın. Allah yox, nə o? Hə, gedək də. Gedək, gedək, gedək. Məsələniz Aslıqa gedir, kişidir. Ya, gedir, kişsən. Aslıqa mı? Hə, bir günlük mənim köləmsən. Köləndə bu deyil idi axı. Bu da xəstə. Kölə dedi, Aslıqa gedir. İstədiyim şeylə bilərəm sənə. Kölə də Aslıqa deyil mi? Allah, onlar da burada bir şey. Abra, sən neyin içindir? Ama məsələ bu. Mən elə qalış, çıxdı gəlirsən. Abra, çıxdınla yox, əhəllə. Apar, çıx maşına. Gel, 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 sür, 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 getdik. Oyun ne kaldı məndən? Pəncərədən biraz da sura bağla. Saxlı aşağı ver. Ve saxlı bir daha kaldı. Bir de aşağı. Bəsdir. Qapını bağla. Qapını elə demirəm. Yavaş bağla. Sağ ol. Aslayıra gedirik. Hara soxursun?
Belə uşaqlar, qardaş uşaqlar indi gəlmişik, indi oturmuşuq bura Astara'ya gedirik. Astara'ya olanlar salam verirəm. Aleykum salam onlara. Sağ olsun. Yəni mənim sənəmdə gedirlər bunlardan. Puzzle. Puzzle mində bir dəfə. Açqını çağırdı. Bunu açıq. Dörd gözü oxuşsa. Aha, dinən sən açıqı versin də mənə. Kimi? Bu. Sən mənim açığımı götür. Ha, açığımı da götürür bələ. Hələ qudruğa bax, açığını da götürür mənim gizli. Hara qoymuşsan? Gözümə tax. Gözüm çıxdı, qulağım çıxdı, yavaş. Görmürəm. Körsən? Yox. Özün taxta əlin yoxdur. Sən mənim indi əlim qolumsan. Gedə yaslara, həqiqətən çox danışdılar. Yaxşı izləyici, like atın. Ağlayırıq. Abunə olun 100 min abunə olsa Astara'ya gedirik. Vallahi Allah qastara gedir. Qurban olum like atın yola çıxın. Bizim pulu kim verir? Ana. Mənə verirsən? Yox. Bizim pulunu sən ver, heç olmasa. Gəl. Həvəm budur yemək yeyəsən çox danışsək. Ay, qaqala. Çıxın yola. Çalar 240 km yol gedəsən. Qışı qaqaşı. Astara'ya gedirik inşallah. Gəlirik qatar qatar. Çaylar bizi gəlsin. Mehmana izdirəm yeni uşaqlar gəlir. Sabahın susunu da gedək. Anan o yaxşı gördü deyə sanır, yaxşı şımaş istəyirsən. Yoxsa sən indi hepsə deyirəm. Sunka məzə açmışdı bura. Yadına salma, desən orada. Mehmana verir deməsən yiyin. Yediğinden. Başka isteyin, emrin, kulluğun var. V de yazıldı. Ha, verir Ömer. Ay sinema diye gelin. Raskod eledin he. Ya işte Allah kıyafet. Raskod olsun sen herhalde. Gel, yazdığım geldi, gel. Her şey yolunda şerikadadır. Anormasından dinleyebilirsin. Belgelerdir. Sən nə demək istəyirəm, həqiqətən istəyirəm, kral olmaq çox qəşəng şeydir. Mən burada krallarım anarsa mənim vəzirimdir, yəni istədiyim şey elətdirəcəm ona, hələ elətdirəcəm, hələ birinin axırı partlayışıladı bombiyin, deyindirəsə, mən bu səbərdələq eləmişəm. Heç nə, çox yiyək az danışar, atalar məsələ 50 litr uşaqlar, benzin vurur, 50 litr, 50 litr. Ona sən verir, daha heç olmasa. Başqa istəyək, qulluğun, nəsə var, sən sürücüsən, sən, taksi bunu mən verəmiyorum. Bəxman yatıb nə demək istəyirsən? Mən durduğum yerdə şey keçdim, nə var? Mən lazım edir, sonra belə danışmamışdı inşallah videoda ki, Astara'ya gedəcək. Dedim, mən şəhərdə istədiyimi eləyəcəm, bir kişiyə lazım. Durdu. Uşaq, əzirlər məni. Mənə demək istəyirsən, haradayıq? 166 km yolumuz qalxdı, səliyanla keçmişik. Uşaq, pulimət əlimdə açılır, bambızı biçirik, dağılır başım. Elə bir anar, ki, əzirlərə barəs gəl. Uşaqlar, heç nə az qalb, 20 dəqiqə. Uşaqlar, nə xəstə, bunlar səhk öləm. Canlarım, ziyarətlərim, 21 dəqiqə qalb, bir dənə çək, dur rəni, qaqa. Ya abi sen dedi. Mən necə qoydular bura aparlar ama el çatmır hələ de. Bu bunun çövəsidir. Mən tamam, çünkü burada. Bir yerde yatandıra bir içmə. Her yerde bir yerde. Abi lan gömez tam. Mən sənə dedim gül. Yekə boş. Yekə burun. Yekə boş. Yekə saqqa. Mən sənə gül deyəndə gül. Yaxşı. Yox. Yaxşı. Gül. Ha belə əmrimdən çıxma. Uşaqlar gördüyünüz kimi ölü var. Başında ölü var. Bəli uşaqlar özü çatırıq. Anlar çox sağ olsun. Bir 6-7 saatdır. Peşman olur adam bundan gəlməkdə. 6-7 saat nədir? 4 saatdır gəlirəm. 4 saatdır. Bir dənə söz deyərdim nəsə məndə qalsanlar. Ay maşallah, axır ki saxtı. Bitti bura. Bitti. Kölə bitti. Kölə bitmədi. Bir günlük bu qədər bəsdir. Çəkəcəyimiz var da sən. Çox var hələ. Nəysə, bir günlük bu qədər bəsdir. Bəsdir. Sonda uşaqlar. Yoruldum mən də, həqiqətən bu da yoruldu. Nəysə, sabah görüşərik. Mən də sən gəldi, yaxdı usta dedəyə. Qəşən yana, köləm, köləm mənim. Hə, köləm uşaqın yan yaradır, fərqini qoyur ortaya. Belə köləm olsun, başı keçsin istəmirəm. Nə deyim, hə? 3 dənə din haqqım olsa da birinci anlar olar. İkinci anlar, üçüncü anlar olar. Pol da sənə girir, mənə girmir. Kimsin problem deyil. Mən burada usta dedəyə. Ya bəxmana keçəndə praktik deyil. Deyil uşaqlar. İnşallah uğurlu olacaq uşaqlar. Malikos. Qəqəşi yoxsa yəni. Uşaqlar, partiya zalda. Hədə vaxt paylaşılır, 8 var. 8 mən iyi botuna girib izləyə bilərsiniz. Burada hədə artıq prinsesim. Oy qəşə. Versəm yəni biri göstərək, baxsın bir tərəf. Bir dənə bir şey alın. Bəxmana keçəndə. Motivasiya alın. 100 milyon dolar versaydım, hər şey yalamış doğa qaldım. Doğru insanlar yanım. Aldım, keçmişlerden ona kaldım. Düşman oldum, terk ettim. Ayrılık sözünden ben geçtim. Senin yaşandığın yalandı. Sevgin sahibi bir andır. Senin verdiğin kız
qaraldı. Bomba kimi uşağı eksəsin baxdı. İstəməzdi. Hayır, belə bombadı qoyur. Tramvay yolu başqadır. Hə? Tramvay yolu başqadır. Çünki buranın. Buraya da daha yaxşı oxuyursan, takazada düşmüşsən. Hə, bomba. Oo, hə, pavyo. Mən star bəxi bura parlayar oldozlar kimi necə ki aydan parlayan oldozlar kimi. Elə bir ağlama kimi. Saxta girişinə inandım. Sevgi sözünə həqiqət sandım. İndi baxıram tək qaldım. Həyatımdan böyük dərs aldım. Saxta girişinə inandım. Sevgi sözünə həqiqət sandım. İndi baxıram tək qaldım. Həyatımdan böyük dərs aldım. Osmaq istəsən nə içimdəki uşağı istəməzdir. Sənin osmaq istəsən nə içimdəki uşağı istəməzdir. Onar bəy. Gəl, gəl, 3 manatdan səs qayıdır. Burada kürsü. Problemi var. Söz vermişəm əvvələ dönmərəm. Çətinliklər önümdə görmərəm. Anam üçün bu həyatım dönmərəm. Sözümü kəsə eləmədən dönmərəm. Ya o məcim vuranır. Baxma mənə deyib ki, mən zapsa girəndə sən o məcim vurmalısan. Vur. Elə şey deməyə baxın. Hə, deyib, vur. Nə? Sən isə sözün var, deyil. Sən deyə bilər, hə? Hə, hə, hə. 1, 2, 3, 4, 4. Elə şey deyil. Donma ağaç deyil, baxma. Elə şey deyil. Və deyil. Oxur sizə. 1, 2, 3, 4, 4. Gəl, şeyə qaqaç, ya. Vermişəm, əvvələ dönmərəm. Dən, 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 dən. Uşaqlar, kabindəyik. Əli, əli, köxəmələ. Sən unutmaq istəsəm də. Pis yedir ki, bura. Çox çətindir mahnı yazmaq, həqiqətən uşaqlar. Asanlıqda gəlməsin. 4 saatdır burdayıq. Səni unutmaq istəsən nə içimdəki uşaq istəməzdir. Qulağım batdı amma.